kere de geldim. Seven insanların desteğine ihtiyacım var ki. Çok hoş ederim. Ben balama kömek edin ki ikinci defə bala həsrətini yaşamayayım. Kanalımıza Günel Məmmədova müraciət edərək deyir ki, onun 3 övladı vardı və böyük oğlu 8 yaşında xəstəliyə düçar olaraq 5 ay ərzində bu xəstəlikdən dünyasını dəyişib. İndi isə onun vəfat etdiyi oğlunda baş verən xəstəlik onun 6 yaşlı oğlu Ənvərdə başlayıb. Oğlunun isə əməliyyatı üçün 88 min dollar pul lazımdır. Lakin ailənin bu əməliyyatı etdirmək üçün heç bir imkanı yoxdur. Həkimlər 3 ay ərzində bu əməliyyat olmazsa onun oğlunun ölə biləcəyini deyiblər. Ürəyi parçalanan ana oğlunun əməliyyatı üçün üzünü Azərbaycan xalqına və xeyirsevər insanlara tutaraq kömək istəyir. Dəyərli bacı qardaşlarım, mən Məmmədova Günel Eyvaz qızı. Üzr istəyirəm sözümlə, 3 oğlum var idi. Böyük oğlum Hüseyin 1-ci sinifdə oxuyarkən 7 yaşında qəfil sudurğu oldu. Sudurğadan sonra uşaq yavaş yavaş geriləməyə başladı. Ayağının yerişi itdi, danışığı itdi. Uşaq təmin edilir vəziyyətinə. Şöyle hayatına son koydu. Neyim, imkanım ne oldu, onun yolunda harcımı koydum. İndi onun ölümünden sonra geride kalan iki oğlumu bu hastalığı analiz edildi. Bu hastalık 6 yaşında Ənvərdə çok da hekimler tercihli sümüyliğini tövsiye olmalarını istedik. Çünkü eğer sümüyliği olmazsa o da hayatın itirəcəyini deyirlər. 3 ay müddətinə yani bu iş olmalıdır. Ona göre sizin kimi halkıma müraciət edirəm. Yardımsever insanlara, ana bacılarımıza bu əməliyyat bahalı olduğuna göre bizə yani ölkəmizdə olmur, xaricdə olduğuna göre 88 bin dolar olduğuna göre gücümüz çatmıyor. Valla bir evim var, onu da satılara koymuşam. Yine onunla da düzelmir. Ona göre de yardımsever insanların desteğine ihtiyacım var ki çok xahiş edirəm, mənim balama kömək edin ki, ikinci dəfə bala həsrətini yaşamayayım. Yalvarıram bir ana kimi, mənim körpə balama qıymayın, əlinizdən gələn köməkliyi əsirgəməyin. Yardım edin, mənim də balam sağlam canına qovuşsun. Mən Ənvərin qardaşı Eyvazam. Bu qardaşıma köməyi, Azərbaycan xalqından kömək istəyirəm. İmkanını dağımızdan, əlimizdən, xayabızda kömək yedir. Bu qardaşım da ölməsin. Sağaydı bu, doğru ya kömək yedir.